bu dünyaya gelen günler. Saadet bakıp geçirgenler çekir dünyanın çilesin yüreğinde. Hezin hezin gizlice bir kadın ağlayı. Biz aile kuranda birbirimize söz verdik ki birbirimize destek olacağız. Hiç neyi birbirimizden gizletmeyeceğiz. Budu. Biz birbirimize söz verdik. Ama ben o sözü tutabilmedim. Təəssüflər olsun. Yalancı da oldum. Her şeyi gizlettim. Sən uşaqlarımı analıq eləyə bilmədim. Mən öz bağlarımı analıq eləyə bilmədim. Mən onları qoruya bilmədim. Sənin uşaqlarımı necə analıq eləyim? Mən yalancıyam, mən pisəm, mən düz deyirsən. Bəsdir də Vivar, hər şeydə məni günahkar bilməyin. Bəsdir bu qədər. Mənə inanmırsan. Əgər bir evdə inam yoxdursa, bir yerdə qalmağın mənası yoxdur. Ayrılaq, Vivar. Nə? Sənə danışdım, Ligdə. Nə ayrılaq? Niyə? Başa düşdüm, ben de əsəbi insanım. Axı, mənə pis təsir eləyir. Hamının xəbəri var, mənim heç nə xəbərim yoxdur. Mənə də pis təsir eləyir. Sənin mənə belə ittiham eləməyən mənə də pis təsir eləyir. Düzdür. İnan mənə, bezmişəm artıq. Bu problemlerden mən bezmişəm. Mən də bezmişəm. Nə edirəmsə sizin yaxşılığınız üçün eləyirəm. Bu evdə sakitliyi olsun deyə eləyirəm. Ona görə elə şeylər var ki, onu gizlətməyə məcburam. Sizin yaxşılığınız üçün eləyirəm. Sənin bağların üçün eləyirəm. Mənə başqa heç nə lazım deyil. Bağışla mənə. Bağışla. Xətrinə dəydim sən. Biz köbutluq elə bağışla. Əsəbi insanım mənə pis təsir edir. Yaxşı. Ben gidiyim işte. Danışarız. Git. Dur. Mən istədim səndən ayrı qalım, alınmır əzizim, alınmır. Mən istədim bizdən uzaq qalım, alınmır əzizim, alınmır. Pəncərədə ötürünlər, mənəmin fəsildələr. Hər ötən gün sənsiz keçən zülmətin içindəyəm. Nə olardı, qayıdardıq o dəyərli günlərə. Ürəyim qaçır sənə, bir səs var deyir mənə. Olmaz artıq bizdən nəsə, biz sənlə qopduq ürəkdən. Unutmuşam təbəssümün, ətrin qaçıbdır beynimlə. Nə olardı, qayıtsaydı o dəyərli günlərə. Ürəyim qaçır sənə, bir səs var deyir mənə.
Abala, hardaydın? Heçnədə, biraz işlərim vardı, onları həll edirdim. Hər şey yaxşıdır? Hə, nənə. Düzü, səninlə bir məsələ haqqında danışmaq istəyirdim. Nə olub? Nə qədər vaxtı başımız qarışıb bu Aysun məsələsində düzəməli danışa bilmirik. Nə olub ki? Heçə getməyə biz istəyirəm, nənə. Başıma xeyir. Ay bala, nə Elçi? Elçi gedmək vaxtıdır. Nə vaxtdan sən o qızı tanıyırsan, hə? Qız heç olmasa bunu bilir. Hə, nənə, bilir. İstəyirəm elə gün sabah Elçi gedəsiz. Uzatmaq lazım deyil. Xəstəsən, əsən. Elçi gedmək nə də, hə? Ülkərlə evlənmək nədir? Mənə baxı, sənə qalmıb eşitdən. Ülkər mənim nişanlım olub. Hə, olub. Bu da axırıncı oyununuzda, hə? Bu da sənin başının altından çıxır. Əlbəttə. Məqsəd də odur ki, Ülkərlə Zahru evləndirib mənim əlim doğucumda olan hər şeyin dalına keçəsiz. Yox. Nə qədər ki, mən sağam, buna imkan verməyəcəm. Fərhad, başın xarab olub sənin, hə? Nə danışırsan, mənim heç nə xəbərim yoxdur. Sən bunlardan elə qəşək xəbərim var. Əvvəl Aysun baş beyni doldurdun, indi keçmirsən oğulluğuna. Hay, nə danışırsan, sən? Ağlın başındadır sən? Hə, mənim ağlım başımdadır. Danışıqla fikir ver, eşitdin mənə? Mən də danışdığımı çox yaxşı bilirəm. Sən bilmirsən nə danışırsan, çaşmısan sən? Ay, Fərhad. Mən imkan verməyəcəm ki, siz mənə oyun qurasız. Siz hələ məni yaxşı tanımırsınız. Başınızı oynasacağım sizin. Dayanın. Görəcəkli günlərim var. Of, ay nənə, of. Çıx görüm. Ay bala, bu nə hörmətsizliyi də eləyirsiniz, hə? Yəsizsiniz, yoxsa sizin bir böyüyünüz yoxdur. Atanla məsləhətləşməmiş, bu nə qərardı verirsən öz başına, hə? Başa düş, biz o qızı bu evə gətirə bilmərik. Fərhad düz deyir, qız onun nişanlısı olub. Siz bir evdə yaşaya bilməzsiniz. Problem yoxdur, nənə. Burada qalmarıq, başqa yerdə qalarıq. Nə fərqi var ki? Sən çərlədəcəksən, məni. Başqa yerdə qalarıq nədir? Yaxşı, nənə. Bəs onda neyniyək biz, hə? Özdə ki, onlar nişanlı zad olmayıblar. Aralarında heç bir şey olmayıb. Ülkər onu sevmir, Fərhad da onu istəmir. Fərhadın bir dənə bildiyi şey var, o da puldur. Elə bura gəlməyindən bilinir də, hə? Fərhad bir qırağa. İki gündür bir-birinizi tanıyırsınız. Belə sevgi olur. Nənə, xahiş edirəm, siz qarışmayın da bu məsələyə, nə olar? Nə qarışmaq? O qız Aysunun rəfiqəsi olub. Qonum qonşu eşidən bilən bizə nə deyər, hə? Biabır olarıq, aləmdə. Ay nənə, qurban sənə, bax, burada biabır olmalı nə var ki? Nə vaxtdan qız istəmək, qız sevmək biabırçılıq olub? Bilirsiniz nə var? Heç sizin elçi getmək biz də lazım deyil. Elə tək başına mən Ülkərlə evlənəcəm, yaxşı? Bunlar mənim axırıma çıxacaqlar.
Hansı birinin dərdini çəkim? Hansının başına ağıl qoyum mən? Belə dərd olur. Mən bilirdim. Mən bilirdim ki, bunlar hamısı bir plandır. Sən qardaşın bunu qəsdən eləyir. Gülzar da onun baş beynində olur. Hə də, niyə doldurmasın ki? Məqsəd var axı ortada. O qədər obyektlər, pullar. Arxasında keçmək lazımdır ya, yox. Gülzar bunu qəsdən eləyir ki, onları evləndirib hər şeyi mənməndən alsınlar. Planlarına da çatdılar axırda. Zaurun başı xarab olub, Yox, mən imkan verməyəcəm o qız gəlsin bu evə. Ayqı, sən deməyinləndir. Sən xəbərin var ki, qardaşın o qızı bura gətirir. Muxtar, Gülzar, bir də qardaşın. Üçü də plan qurublar. Plan qurublar ki, hər şeyi mənim əlimdən çıxarsınlar. Arzularına da çatdılar. Mən biləndə ki, bunlar tanışdı, mən bilirdim bu işin içindən nəsə çıxacaq. Heyb yox. Olar. Qardaşın ölkəri gətirər bura. Hamımız bir yerdə qəşək, mehriban yaşayarıq. Sən elə bilirsən ki, Ülkər qardaşına görə gəlir bura. Ay qız, mənə görə gəlir, məndən intiqam almaq üçün gəlir. Mən imkan verməyəcəm, o qız bu evə gəlsin. Görərsiniz. Sən necə kişisən, ha? Necə heç nə olmamış kimi o qızı gətirirsən bura? Aysur. Özünü yığışdır. Ülkər haqqında da düzgün danışa. Lap elə düzgün də danışıram. Heç nə olmamış kimi necə onu qəbul edirsən, ha? Aysu, bax, hər şey deyəndə nə olub axı? Ülkərin burada nə günahı var? Onu da məcbur ediblər ki, başqası ilə evlənsin də. Hə, Ülkərin günahı yoxdur, mənim günahım var, ha? Bunu demək istəyirsən? Mən sənin bacınam, Ezar, bacınam. Sən necə heç nə olmamış kimi bacıvı əzirsən, amma o qızın tərəfini tutursan? Bax, sənə deyirəm, Zaur. Mən imkan verməyəcəm o qız bura gəlsin. Mən imkan verməyəcəm siz bir yerdə olasınız. Ay, sən nə fikir soruşan oldu ki? Evlənəcəm dedimsə, evlənəcəm, Ayso. Nə evlənəcəm, Nə danışırsan sən? Ay, nənə, bir sözü də buna baş xarab olub, Ay, bala, bəsdirin də. Sən düzgün yolda deyilsən, düzgün fikirdə deyilsən. Ay, bala, sənin qabağına hələ o qədər qızlar çıxacaq ki, sən yenə sevəcəksən. Gəl bu nənənin sözünə qulaq az, əl çək bu fikirdən. Ay nənə, bəsdir də, mənə heç kimin fikri maraqlı deyil. Dedim, evlənəcəm, deməli evlənəcəm, vəssalam. Ay, bədbəxt, o qız sevmir, səni. O qız Fərhada görə gəlir bu evə, mənim ailəmi dağıtmaq üçün, Fərhadı mənim əlindən almaq üçün. Durursan, Həsən! Kim əl qaldırsan, Həsən? Ha, Əclov, elə hər şey sənin üstündə oldu da. Sən rədd eləmək lazımdır bu evdən. Əclov, sənsən! Aysu, bax gör, kimə görə dalaşırsan əməyinə, kimə görə? Hə, danışığına fikir ver. Ay, Zaur, nə olub sənə? Sən elə bil özünü itirmisən, Aysu düz deyir də. O qız bu evə yalnız bir məqsədlə gəlir. Bunun ailəsini yıxmaq üçün. Başa düş, ay bala, bu işə heç kim razı deyil, heç kim. Ağlıvı başına yıx, əl çək bu fikirdən. Yəni, heç kimin razılığı mənə lazım deyil. Başa düşdüm, mən evlənəcəm. Ay insan, o qız səni sevmir, başa düşmürsən, sevmir səni. Qulaqlarınızı açın, yaxşı-yaxşı eşidin. Mən Ülkərlə evlənəcəm, biriniz də mənə mani ola bilməyəcəksiniz. Evlənməyəcəksən, mən buna imkan verməyəcəm. Görəcəyik. Görəcəyik. Firuzə, nə olub sənə? Firuzəni Allah öldürsün, heç nə. Firuzə,
Beni bir boşa salın da ne olur bakalım. Meleğil, biraz tez ol. Bu nedir kızım? Hara gidirsin? Emi, ben her şeyi öğrendim. Ben burada kalabilmərəm. Cavid bizim hamımızı aldadıb. Mən çox böyük səhv eləmişəm ona inanmaqda. O bura öz ailəsi ilə gəlib. Afaqın anası da buradadır. Sen bizim hoşbaxt olmamızı istedin. Bizim geleceğimizi düşündün. Ama Cavid hamımızı aldattı. O senden barışmak için bu evliliğe razı olup benden istifade eledin. Benden bir oyuncak gibi istifade eledi. Emi beni bağıştı, ben burada kalabilmerem. Nergis, sen bil ki Cavit'ten çok sen benim balamsın. Başa düşün. Səhv məndədir. Mən də çalışacağım ki, bir səhvi düzəldim. Sənin səhvin yoxdur, əmi. Hamısını Cavid elədi. Mən ailə dağdan qadın olmaq istəmirəm. Ortada Afaq var. Onun haqqı da anası ilə, atası ilə bir yerdə yaşamaq. Mən ailə dağdan deyiləm. Qızım, mən bilirəm sənin necə gözəl ürəyin var. Sən mənim balamsın. Sən tək Cavidin həyat yoldaşı deyilsin. Amma icazə ver, mən bu səhvimi düzəldim. Gəl oturaq, sakitcə danışaq. Ondan sonra sən özün qərar verərsin. Mən həll eləyəcəm bu məsələ. İcazə ver. Ha, nə ol Gülzar? Zəng edirsən ki, gəl. Səsin də xoşuma gəlmədi. Nəsə olub? Yox, belə bir şey olmayıb, amma olacaq. Zaur gəldi bugün. Dedi ki, Ülkərlə evlənmək istəyir. Hı? Oradan çıxdı. Bilmirəm, hardan çıxdı. Amma nə qədər başa saldıq, nə qədər söz dedi, xeyir yoxdur, qərarlıdır. Ona görə mən də səni çağırdım ki, sonra deməyəsən ki, mənim niyə heçindən xəbərim yoxdur.
Buyursun. Bu uşaq ne eləmək istəyir, hə? Bir gün evlənmək istəyir, bir gün polisdən dartıb gətirir. Bir gün evə gəlmir. Ata, yaxşı ki, gəldin. Ayta, qurban olum, gedib bu zaurla danış da, bilmir, nə eləyir. Gedib o qızla evlənmək istəyir. O qız da bilsən kimdir? O Fərhadı evləndirmək istədikləri qız var idi, ye? Bax, onunla evlənmək istəyir. Nə olur, Ayta, o qız gəlib mənim ailəmi dağıdacaq. Bilə-bilə gəlib bu evə girmək istəyir. Nəsə elə də. Hə, Vüqar, Aysu düz deyir. Zaurun o qızla evlənməyi düzgün olmaz. Anladım sizi. Yaxşı, mən özüm onunla danışarım. Mən oyla nə qədər danışdım. Məni saymadı. Bir quranlıq söz dedim ona. Elə dedi ki, mən o qızla evlənəcəm. O qızın bu evə gəlməsi düzgün olmaz, ay Vüqar. Qələt eləyir ayanı. Öz başınadır, hə? Nə bilim. Narahat olma, danışacağım onunla. Küçüyə bax, ha. Ata, biz evlənirik. Sən neynəmək istəyirsən, hə? Bu qızın kim olduğunu bilirsən? Ülkərin kim olduğu sizi narahat edir, ata. Məni yox. Mən Ülkəri sevirəm. Sən nə danışırsan? Olacaq işdir bu. Heç kim mənim işimə qarışmasın. Ülkər elə mənim yanımda qalacaq, burada. Dayana bir deyilə, sən kimdən məsləhətləşdin? Yəni, kimdən soruşdun belə qərar verirsən, hə? Bu mənim öz qərarımdır. Siz də çox xahiş edirəm, mənim qərarıma hörmət edin. Yaxşı? Ülkər, sən necə adamsan? Deyirəm, maşallah, utanma filan heç nə qalmayıb da, hə? Güya mən bilmirəm də sən bu evə gəlməkdə məqsədin nədir? Hə? Aysa, Ülkərdən işin olmasın, nə sözün var mənədir. Necə inandırır be səni? Necə inana bilirsən sən buna? Dilləndə ay qız, nə gizləmirsən Zaurun arxasında? Sərf eləmir axı danışmaq, hə? Ay qız, mənə bax, dedim ki, Ülkərdən işin olmasın. Ülkərə bu evdə heç kim heç nə deyə bilməz. Başa düşdün? Bir dəqiqə, buna öz başını alırdı. Zaur, necə yəni heç kim heç nə deyə bilməz bu evdə? Bu evdə böyükçi yoxdur, hə? Bu evdə qərarı mən verirəm, başa düşdün? Ata, mən nə edəyimi bilirəm. Aa,
Görürsən ki, heç kim bu evdə məni başa düşmür, dəstək olmur. Heç olmasa sən mənə dəstək ol, yanımda ol. Nə olar ki? Yaxşı. Gedək. Çöldə danışarıq. Bu nə hərəkətdir? Qızın yanında ağzıma gələn demədim. Heç bilirsən bu nə deməkdir? Ata, mən uşaq deyiləm. Bilirəm nə eləmişəm. Elədiyimin arxasındayım. Yaxşı, bilirsənsə bu qız qaçırmaq nədir? Ha? Sən gəlib haçın mənə dedin ki, mən ailə qurmaq istəyirəm, mən də razılaşmadım. Bu hörmətsizlikdir. Bu öz başınalıqdır. Ata, bax, desəydim güya nə dəyişəcəkdi ki, hə? Getdim dedim də nənəmə də, razılaşmadı. Hələ mən də doğru olanı eləmişəm. Oğlum, bu sənə doğru qərar kimi gələ bilər. Amma bizə də, onların ailəsində böyük hörmətsizlikdir. Heç bilirsən, onların ailəsinin xəbəri olsa, nələr olacaq, ha? Ata, təkcə sən yox, heç ülkənin anası da razı deyil. Amma bizə fərqi yoxdur, biz evlənəcək, qərarımızdan dönən deyil ki. Mən səni başa düşürüm. Mən bilirəm ki, hə, siz bir-birinizi sevirsiniz. Amma qız qaçırmaq nə idi? Qız qaçırmaq çıxış yolu deyil. Başa düşürsən mənə, mən buna razı ola bilmərəm. Bilirdim, ata. Vallahi bilirdim ki, sən də mənə başa düşməyəcəksən. Nə nənəm, nə sən, heç biriniz mənə başa düşmürsünüz. Elə hamıza eyni ağızdan eyni sözü deyirsiniz mənə. Zaur, sən mənə başa düşmürsən. Sən mənə başa düşmürsən. Bax, mən də istəyirəm ki, mənim övladımın ailəsi olsun. Amma belə də yox da. Sizin nə yaşınız var ya? Sizin həyatınız hələ qabaqdadır. Qəbul edək. Mən qızı aparım evlərinə. Qulaq as mənim, qulaq as. Sən də qarışmırsan. Sonra gəlib oturub atabalı danışarıq. Məsləhətləşərik, yaxşı? Ayta, bax görürsən. Bax, desəydim 100 dənə problem çıxardı. Ata, bax, qızı indi gətirmişəm, da hara aparmaqı? Zaur. Hara qaytarırsan? Zaur. Belə vəziyyətdə qızın mənim evimdə qalmasına razı ola bilmərəm. Mən qızı aparıram evlərinə. Başa düşdüm? Sən də qarışmırsan, bəs salam. Sən başın xarab olub üçər. Neynirsən sən? Neynirəm, əmən. Ata, bunlar artıq neynəyəcəksən? Qoşulub qazmışsan bu gədiyə, özü də bilirsən ki, mən buradayam. Sən məni danışdırma, başa düşdün. Özü də mən sənə görə gəlməmişəm bura. Ay Allah, yaxşı öləydim, bu günü görməyəydim. Bu nə oyundu, gəldi başımıza. Ülkər, güya bilmirik də sən nə eləməyə çalışırsan. Zaur tanıyırdın sən, ay qız. İndi zaur-zaur deyib ortalığa düşmüsən. Ay, su, heç olmasa sən belə eləmə. Heç nədən xəbərin yoxdur. Nədən xəbərim yoxdur? Nədən xəbərim yoxdur da debilim. Ay qız, nə bəstdir də dava elədiniz. Baş beynim xarab oldu. Deyən da sən də bir dəqiqə. Hamı bu evdə ağıllı çıxır. Aysu! Ülkər, nə qədər ki gec deyil, qayıd evə. Sən saxla bir dəqiqə. Nə özünə əl qatmısan, nə burada? Özü sən kimsən ki, məndən belə rəftar eləyirsən? Aysu, bu söhbətin səndən heç bir əlaqəsi yoxdur. Necə yəni məndən əlaqəsi yoxdur, ye? Ülkər, sən Zauru tanımırdın. Sən Zaura görə bu evə gəlməmsən. Başa düşürsən məni. Aysu, ayıbdır, belə danışma. Sən nə var? Mən sənə təklidə danışacağım, gəl. Gəl, qalx. Ay, balam, qutarım bu qan qaraçı söhbətləri, bəsdirin. Nənə, xayiş edirəm, qarışma. Heç kim qarışmasın. Gəl, şu qabağıma. Biz sənə təklidə danışacağım, gəl. Yavaş ol, ya bir bugün tanımsan məni. Hə, indi danış. Fərhada görə gəlmişsən də bu evə. Nə oldu bəs sevmirdin, istəmirdin? Güclə nişanlamışdılar səni. İndi yad vaç üçdü Fərhad. Sən niyə bu qədər təsir eləyir axı? Bu evə gəlməyimin Fərhadla heç bir əlaqəsi yoxdur, başa düş. Ay, Ülkər, yaxşı da. Bəsdir də sən Allah, mənə də yox da. Nə oldu bəs Zaur? Sevirsən də Zauru, hə? İki gündür bir-birinizi tanıyırsınız, dəli divanə olmuşsunuz, sevirsiniz. Bəsdir, Ülkər.
Başqası bəlkə də yalan danışsa inanaram, amma sənə inanmıram. Çünki səni çox yaxşı tanıyıram. Bilirəm nəyi düz danışsan, nəyi yalan danışırsan. Bax, bu dəqiqədə mənə yalan danışırsan. Zaurla bizim münasibətimiz tamam başqadır. Bura gəlməyimin də sənlə, Fərhadla heç bir əlaqəsi yoxdur. Kimlə əlaqəsi var bəs? Kimlə də ay ölkər, kimlə nə əlaqəsi var sənin bura gəlməyin? Mən sənin məqsədini çox yaxşı bilirəm. Mənim heç bir məqsədim yoxdur, Aysu, başa düş. Mənim heç bir məqsədim yoxdur. Ürəyim partlayır, ha? Nə oldu, paxıllığından partlayırsan, ha? Fərhad mənlə evləndi, sənlə evlənmədi. Ona görə aramızı vurmaq istəyirsən də, ha? Gör ağlımın nələr keçir mənə qarşı. Fərhad heç mənim zərrə qədər də vecmə deyil. Sən başa düşmürsən, Ülkər, başa düşmürsən. Sən bu evə gəlsən, mənim qardaşımla evlənsən, Fərhad bu evdə qalmayacaq, çıxıb gedəcək. Hə, sənin də məqsədin odur da, düzdür? Mənim bu evə gəlməyimin Fərhadla əlaqəsi yoxdur, başa düş artıq. Salmısan Fərhad, Fərhad, kimdir o Fərhad, sən mənlə burada dava eləyirsən ona görə? Onda çıx cəhənnəm ol da. Çıx gətə! Sıdə. Zor. Hal-hazırda ən yaxşı qərar budur. Mən qızı aparışım illərinə, sənə qarışmayacaqsan. Eşitin, bəs də bu özbaşınalıq elədin. Ata, mən Ülkəri sevirəm. Başa düş də, onu geri qaytara bilmərəm, yarı yolda qoya bilmərəm onu. Mən səni başa düşürəm. Sevda, bu tək sizin qərarınız ola bilməz. Bizim də qərarımız vacibdir. Bir valideynlər bir otursun, məsləhətləşsin ondan sonra. Anası razı deyil deyə sən qız qaçırmalısan, hə? Özbaşınalıqdır. Olmaz. Ülkər geri qayıtsa, mən də bu evdə qalmayacağım, çıxıb gedəcəm. Başa düşdü, hə? İndi məni qorxudursan, hə? Hara gedirsən, get. Hansı cəhənnəmə gedirsən, get. Özün bilərsən. Zaur, ağlını başına top elə. Gör, atan nə deyir. Qız bu vəziyyətdə, bu evdə qala bilməz. Başa düşdün? Mən qızı evlərinə aparacağım. Sən də qarışmayacaqsan, vəssalam. Hara gedirsən, neyirsən, özün bilərsən. Bu nə iş idi biz düşdük, ayam? Başımıza haranın daşını salaq. Haçan bizim evdə bir sakitçilik olacaq? Nə vaxt bizim ürəyimiz oğul sarıdan sevinəcək? Ay Allah, sənə qurban olum. Sevinmişdim. Deyirdim ki, hər şey yoluna düşüb. Mən nə bilim ki, belə bir iş çıxacaq ortalığa. Mən bilirəm, sən niyə mənə elə baxırsın. Ürəyində deyirsən ki, bu da sənin tərifli oğlundur. Neyniyim? Bir səhvidə eləmişdi. Dedim, bağışda da onu. Mən nə bilim ki, bu yekə bir səhvin hələ arxası var imiş. Dedim ona ki, ay bala, niyə yalan danışırdın? Evlənmişdin, gəlib bizə xəbər eləyərdin də. Neyinirdim mən bu Nərgizi? İndi qalmışdıq belə. Bir tərəfdə qızın anası, o biri tərəfdə də Nərgiz. İndi problemimiz budur da, hə, Firuzə? Ay, Muxtar, neyiniyim? Ay, sənə qurban olum. Mən anayəm, başa düşürsən? Narahat oluram da oğlumuza görə. Öz həyatını da puç elədi bizim də həyatımızı. Aləmi qatdı, qaçdırdı da. İndi ki, o desəydi ki, mənim ailəm var, uşağım var. Biz ona deyəcəkdik, gətirmə bu evə. Elə şey olar. İndi hər şey dolaşdı. Gəl, indi çıx bu dolaşıqdan. Bəs necə öyrəndiniz? Kim deyir sizi? Kim deyəcək qızı? Şapbadan atasının üzünə dedi ki, mən atamın dostunun evində qalmıram. Anamla bir yerdə qalırıq. Ay, balam, uşaqsan. Bir danışığı bil, bir kimin yanında nə danışırsan fikir ver də. Amma harada qaldıqlarını demədi.
Gel keçeyi danışar seninle. Dur abi. Şeref edelim, kulağı asmadım. Dedim ahir evvel o kız danışacak. Bak ona göre değildim, burada kalmasın. Bilmiyorum. Bilmersen de... Bak şimdi Nergis her şeyi bilir. Neyin yiyecek? Nece inandırır mıydı olmaz? Ha? Evlendiği kişinin günde bir yalanı yüze çıkar. Bilseydim senin bu emellerini, vallahi Nergis'i bu işe katmazdım. Hiç katmazdım. İnsan ne kadar yalan danışar. Günde bir yalanın yüze çıkır senin. Her şey, her şeyin günahı bendedir. Bilmiyorum neyini. Bilirdim ki o kız danışacak. Senin kızın evvel ahir danışacak. Bilirdim. Ben Nergis'le danışmaya çalıştım. Her şeyi izah etmek istedim. Kulak asmır bana. Kulak asmaz da. Neyine kulak assın? Günde bir yalan danışırsın. Nergis ne dese haklıdır. Ne dese haklıdır. Nergis bilir o kadının kim olduğunu. Yok, bilmir. Rəfiq olduğunu öğrenende ben de çaşıp kaldım. Hiç aklıma gelmezdi ki onlar rəfiq olabilirler. Gözümü ne işi saldı benim. İsteyirdim Nergis'e dayak olan, emanet olan. Ahri de bu. Kız evde değil. Ha, evdedir. Gidirsen, onunla danışırsan. Ben danışabilmem. Danışsam çok ağır sohbet olacak. Deyirsen ki bir müddet evlerinde kalsın. Göre kuşun ahri neyini gir. Yeter kurtaracak bunu. Kızım, ben sen atanı yaxşı tanıyorum. Düzün özünüz bir karardı vermişsiniz ama valideynlerim bilse onlara çok pis ders eleyecek. Kabul eleyeyim. Ben seni aparım evinize.